Gəncə Şəhər Baş Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları Gəncənin mərkəzi küçələrində maarifləndirici reyd keçiriblər. Reyd zamanı yol hərəkəti qaydalarını pozan piyadalar saxlanılıb, onlara hüquq və vəzifələri izah olunub. Yol hərəkəti təhlükəsizliyi ilə bağlı əməl etməli olduqları qaydalar barədə ətraflı məlumat verilib. Piyada keçidindən istifadə etməyin vacibliyi diqqətə çatdırılıb. Bəzi piyadalar qaydaları pozmalarını nişanları tanımadıqları, eləcə də ətraf ərazilərdən gəldikləri üçün şəhəri yaxşı tanımadıqları ilə izah eləyərək məsuliyyətdən yayınmağa çalışıblar. Ancaq polis əməkdaşları onlara məsuliyyətlərini bir daha xatırladıblar. Piyada keçidləri ki görünür. Görürsünüz bu yolun hərəkəti səsidir. Bilmirsiniz bir hər hansısa bir hadisə baş verə bilər. Vallahi burada yaşandıram Bakıda olmayana görə qadanamsın. Var sənədləriniz var üzərinizdə? Evdədir. Nə adı familiyanız deyin zəhmət olmasa? Nadirov Elmar Elmirov. Əvvəllər oğlu xanım buradan keçmişi komandir məlumat verdi ki buradan sürücülərə təhlükə yaradırsınız. Buradan deyir keçməyin, yeraltı keçidindən istifadə edin. Bundan sonra yeraltı keçidindən istifadə edəcək.